Masallı rayon ərazisindəki mağazalardan birində 8500 manat dəyərində pərdə və pərdə aksesuarlarının oğurlanması ilə bağlı polisə məlumat daxil olub. Masallı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əməliyyat törətməkdə şübhəli bilinən Rüfət Bəhluzadə və tanışları Kənan Mirzəyev əvvəllər məhkum olunmuş Süleyman Qurbanov müəyyən edilərək saxlanılıblar. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, araşdırmalar aparılır. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Bugün İnformasiya proqramı üçün.